Salam, sabahınız xeyir olsun. Ekran karşısında əyləşən bütün Touch Show tamaşaçılarına sevgi dolu gün diləyib. Bugünkü retro qrupunun başladığı musiqiyle verilişimizə davam eləyirik. Yox, açılıb. Davam eləyirik. Rəşid son vaxtlar daha mənə də müdaxil eləyir. Sabahınız xeyir uşaqlar, necəsiniz? Bilsiniz ki, sizi bugün neler gözlüyor? Gənc deyə həmişə sizi təqdim edirəm, ancaq sizden de kiçikleri var. Ona göre belki grupu değiştik. Ona göre istedadlı sizden küçük yaşlı uşaqları dəvət edirəm. Bax, ne deyirsən deyin, Rəşidə, İboya, Namikə təsir eləmir. Mətləb ürəyinə salır. Ya elə görkəm elədir, ya da doğrudan da ürəyinə salır. Mətləb necə? Yox. Onda hiç fikir vermir. Deyir, zər qədrini zərgər bilər, nə bilər hər divanə. Yəqin ürəyindən bu məsəli keçirir. Yox, sizin yeriniz xüsusidir, zarafatdır. Hər gün sizlə zarafat eləyirəm ki, əhval ruhiyyəniz gözəl olsun ki, necə ki, ekran qarşısında əyləşən bütün Touch Show tamaşaçılarına yüksək əhval ruhiyyə keçirməyə çalışırıq. Elə də sizdə bu əhval ruhiyyəni istəyirəm əvvəlcədən yaradam ki, bilirəm ki, yuxunu sevən gənclərsiz, biraz yuxunuz qaçsın, aramıza gələsiniz. Deyirəm elə sponsorumuzla davam eləyək, sonra keçək bizim mövzumuza, qonaqlarımıza, maraqlı söhbətlərimizə görə bugün bizi nələr gözləyir. Əlbəttə ki, anonslardan artıq görürsünüz ki, nələr, nələr olacaq, ancaq indi o göstərdiklərimiz bu da reallaşacaq. Sponsorumuz isə Altum'dur. Bax, çox kiçik paketlərdir. Bu kiçik paketlərin içərisində çox kiçik kuponlar var. Həmin kuponlar vasitəsilə siz böyük hədiyyələr qazana bilərsiniz. Hədiyyələrimiz isə televizor, soyuducu, DVD, saç qurdan, saç ütüləyən fen, elektrik çaydan, bıçaq dəsti, şüşə qablar. Bir Altum almaqla siz 2, 3, 4, 5 dəqiqəlik bonus kartı, bir qutu Altum almaqla isə 20 dəqiqəlik bonus kartı əldə etmiş ola bilərsiniz. Ən böyük hədiyyələrimiz isə avtomobil və qızıl üzükdür. Daha çox hədiyyə almaq, Altum almaq və hədiyyə qazanmaq üçün isə 055-874-7070 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Və hər gün dəvət etdiyimiz qonaqlarımız üçün dadlı, ləzzətli, vitamin tərkibli kokteyllər hazırlayırıq ki, qoyduğumuz mövzu da daha dinamik, daha belə şirin keçsin. Tərkibində kokteyllərimizin istifadə etdiyimiz meyvələrə görə isə Gəncə şəhəri Şahsmayıl Xətai Keçmiş Heydər Əliyev prospektində yerləşən Mega Sonra təşəkkür edirik şəhərimizə gələn qonaqlara və bütün şəhər sakinlərdə də məsləhət görürük ki, siz də gedin alış-verişinizi Megastordan edin. Bugünkü mövzumuz isə artıq ötən gündən anonslarımızda izləyirsiniz. Uşaqların musiqi aləti seçimi, bu seçimdə valideynlərin ona təsiri və musiqinin elə gənc yaşlardan, uşaq yaşlardan uşaqlara təsiri. İndi qonaqlarımızı təqdim edəcəm, ancaq sizin də suallarınız olsa 022-264-1212 nömrələrimiz hər gün olduğu kimi aktiv və bütün Touch Show tamaşaçılarının ixtiyarındadır. Arzu edən tamaşaçılarımız buyurub canlı yayımıza qoşula bilərlər. Qonaqlarımız isə bugünkü elə deyirəm, sırayla başlasaq, laf yaxşı olar. Elsəvər Şamilov, Qarmon müəllimi, xoş gördük. Mikrofonu götürün, zəhmət olmasa. Hələ veriləşdən əvvəl xatırlatmışdıq sizə. Necəsiz? İşləyir, işləyir. Çox sağ olun, Tacra xanım. Bugünkü gündə bu verişdə sizi gördüm, şad oldum. Çünki vaxt vardı, bu verişin bir növbəti bir seansında deyim ki, verişinizdə mən də qonaq olmuşam. Ona görə də bu Kəpə Studiyası, regional kanal mənim üçün doğmadır. Bu şəhərə gələndə, bu Elobaya gələndə mənə əzizdir və mən fərəhlə duyuram ki, və qürur sizi keçirirəm və sizin deyilənməsən bizə verilən o sözlərə görə ki, nə işimiz olsa da biz onu səhmana salırıq ki, bu verişinizə bir vaxt ayırıb gələk, iştirakınız ola. Ki, yəni bu verişdəki ən azından salamları çatdırım sizə. Nur şəhəri olan Mingəçevir şəhərindən, Mingəçevir Elobasından sizə uzun ömürlü tövsiyələr və oradakı olan dinləyicilər, sakinlər bu verilişi sevə-sevə baxır. İçi mən qarşıqla. Bugünkü gündə bizi xatırladı zənci, bugün bizə sual verdiyinizə görə, məsələn, bu verilişə, məsələn, dəvət etdiyinizə görə sizə təşəkkür bildirirəm ki, bu gözəl verilişin məzmunu biz bilirik. Yəni, gözəl seçimdir. Sizlər sağ olun ki, belə gözəl bir mövzu qurub əsasında veriş. Mövzunu qoymaq da bizdən, artıq onu, necə deyələr, ətrafında danışmaq da sizdən olacaq. Çünki elə yanınızda öz tələbənizdir, hə? Tələbənizi də gətirmişsiniz, tələbənin yanında atasını da gətirmişsiniz, atasını da fikirləri alacaq. Ancaq eldən obadan söhbət düşmüşkən, mən istəyirəm
Dünən elə elimizin, obamızın idmançı oğlu olan Toğrul Əsgərovun qızıl medal qalibiyyəti ilə hər kəsi təbrik edən bu hər kəsimizin sevincidir. Qoy bizim Avropa oyunlarında bax qızıl medallarımız bol olsun, çox olsun. Doğrudan da dünənki günümüz qoy çox olsun. Biz elə fəxrlə, elə həyəcanla həmin yarışı izlədik ki, yəni vaxtından əvvəlki o qalibiyyət də bizim üçün çox sevincli oldu. Bir daha hər kəs təbrik edirik. Əla, çox sağ olun. Deməli, Ömər Rəhimov, Qarmon ifaçısı. Ömər, sabahın xeyir olsun. Xoş gəlmişsən. Necəsən? Yaxşı. Görəsən, müəllimin kimi belə dilli dişlisən, yoxsa az danışansan? Mikrofonu zəhmət olmasa? Müəllim sənə tək qarmon ifa etməyə öyrədir, yoxsa ən azından haradakı seçdiyin, sevdiyin sənət haqqında danışmağı da? Mən öyrədir danışmağı. Öyrədir, onu biraz sonra görəcəyik. Verilişin sonunda xatırladacam, görüm indi yaxşı danışmağından asılıdır. Tək ifadan söhbət getmir. Gərək insan o sənəti haqqında da elə gəlir. Bəli, yaşın kiçikdir, ancaq elə kiçik yaşlarından o həvəsi bir özə etməlisən. Və Niyamədin Rəhimov, Ömər Rəhimovun atası. Xatırladım ki, hər üç qonağımız təqdim etdiyim Mingəçevir şəhərindən qonaq gəliblər. Xoş gördük. Xoşunuzu görə. Həmişə yaxşı olasınız və əlbəttə ki, həmişə bizim bütün mövzularımızda bir mütəxəssis fikrinə də ehtiyacımız olur ki, bugün də həmin insanlardan biri bizim Təranə xanım psixoloqdır ki, psixoloji tərəfdən musiqinin uşaqlara təsirindən danışacaq. Təranə xanım, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Xoş gördük Təcrə xanım. Mən çox sevinirəm ki, siz məni yenə dəvət eləmişsiniz. Təşəkkür edirik bütün kollektivə. Çox şadıq. Olimpiyadadan danışdınız. Biz doğrudan da o abu-havada yaşayırıq. Bir neçə gündür Azərbaycanın Avropa idman oyunları. Biz çox sevinirik. Dünənki günümüzdə Toğrul bizim gəncəmizi təmsil edən çox biz qürur doyduq. Sevinç yaşlarından, göz yaşlarından onu qəbul elədi. Çox sağ olsun ki, bizim adımızdan bütün bu verilişimizin adından təşəkkür edirik ona ki, bizi o qüruru yaşatdı dünən üçün. Mən də nə deyə bilərəm, inşallah ki, növbəti mövzularımızda fikirlərimizi deyərik, təşəkkür edirik. Vəfə Cəfərova, sabahınız xeyir olsun. Təranə, yox, Bahar. Ha, Bahar, Bahar Cəfərova, Vəfə Cəbbarova. Bahar Cəfərova. Cəbbarovaları yığıblar, bax məni qarşı. Vəfə Cəbbarova. Bəli, bəli. Bahar Cəfərova. Bahar Cəbbarovanın. Cəfərovanın. Bahar Cəfərova. Soyadınız ayrıdır, hə? Bəli. Hə, soyadınız ayrı olduğuna görə. Anası, xoş gördük. Çox sağ ol, xoş gününüz olsun. Çox sağ olun, yaxşı olasınız. Həmişə yaxşı olasınız və Vali İskəndarov, bizim virtual skripka ifaçısı. Necəsən, Vali, sən də bizim verilişimizdə qonaq olmuşsan. Nə var, nə yox, necə gedir işlərin? Toylar filan varmı? Qazanç nə yerdədir? Yaxşıdır? Yaxşıdır. Skripkanı ifa etməyi mən bilirəm ki, sən özün istəmirsən. Bunu qazanç üçün yoxsa ürəyindən gəlirdi? Ürəyindən gəlirdi. Elə bil, bugün fağırramısan. Yox. Nəsə, sən həmişə çox danışırdın. Deyirəm, elə bəlkə bir skripka ifa eləyərsən, səninlə başlayaq. Hə, problem yoxdur. Gəl, gəl gözəl bir ifa ilə başlayaq. Mən də özümü toparlayım. Bu Cəfərova ilə Cəbbarovalar məni çox çaşdırdı. Hə, Vali, hazırlaşsan, hə? Yaxşı, sən hazırlaşana qədər biraz bir söhbət eləyək. Narahat olma, yavaş-yavaş hazırlaş, sonra ifana keçəcəyik. Bax, indi uşaqların ən çox hansı musiqi alətini seçirlər? Səbər bəy, mən istəyirəm, müəllim kimi elə sizin fikirlərinizi alaq. Hansı musiqi alətlərinə daha həvəsləri var? Mən sizə bir bu sual verdiyiniz suala cavab verim. Bax, indi belə deyək də, gündəmdə nədir? Hansı, məsələn, də musiqi alətləri var? Ümumiyyətcə, hər alətə gəlirlər, həvəs göstərirlər. Amma bir bağlaca, açığı deyim ki, bu qarmon aləti ümumiyyətcə Azərbaycanda böyük bir reytingə malik olub. Çünki qaldırıblar, bizim köhnə sənətkarlarımız da var. Sağ olsun ki, bu qarmon aləti düzdə, belə deyək də, hörmətdən düşmüş, məsələn, aşağı səviyyəcə, amma bunu qaldırdılar, sağ olsunlar. Bizim qocaman sənətkarımız, sonra onlardan gələn yeni yetmə sənətkarlarımız. Hamısı da bu qarmon aləti, indi bu dəqiqə desəm ki, öndə gedən
elə belə deyək də, birinci dərəcəli alətdir ki, ona uşaqlar çox həvəs göstərir. Qarbon müzik alətinə. Yaxşı, üzr istəyirəm. Nəyə görəsin deyirəm ki, olar, olar. Gözəl balamız qoy bir. Gözəl balamız qoy bir. İfası gəlsin, sonra isə davam edəyək. Onsa geniş boyu, deməli bir bağlaca. Siz sual verərsiniz, bizlər də sizin verdiyiniz sualın cavabını verəcək. İnşallah. Yəni, maraqlı keçsin verişimiz. İnşallah, buyur. Thank you.
çok sağ ol. Əla. Çok güzel başladın. İnşallah da artık yerdə qalan qonaqlarımızda mövzu ətrafında güzel fikirlerini söyləyər ki, elə başladığımız maraqlı verilişimizdə elə bu havada geçsin. Elsevər bəy, bəli, sizdə dayanmışdıq, ancaq fasiləmiz var. Fasilədən sonra davam eləyərik. Çox sağ olun uşaqlar, musiqilərimiz olacaq, deyirəm biraz fikirlərinizi yəni mövzumuz ətrafında bildirək sonra. Buyurun Elsevər bəy, yəni bu uşaqların daha çox söylüyorsunuz ki, bu zamanda qarmona meyli var. Bunu yönləndirən bu haqda danışarsınız, görək valideynlərdir yoxsa müəllimlərdir? Yox, mən bir də hər iki tərəflidir, yəni valideynin də üstünlüyü cəhəti var, müəllimlərin də üstün cəhəti var. İndi üstün cəhəti nədir? Gəlin təmiz etiraf eləyək. Maddi durum. Çünki qarmon çalan sin satır. Görürlər ki, harasa məsələn bir kiçik bir məclislərdə, xına yaxtıda olur, ad günlərində, məsələn provodlar olur. Orada görür bir sin satır çalır, məsələn də ifa edir, məclisə aparır. Bugünkü gündə də onun deyirlər nətər deməyə belə də o barədə də məsələn axırda qutaranda məvacibi var da, əmi haqqısı olur. Valideyn də deyir ki, həm uşaq da sənətlə məşğul olsun, indi elə, hər elə yoldan keçəni o sənətə gətirmək olmur, deyir, hər oxuyandan molla pənə faqif çıxmır. Çıxmaz. Bu söhbəti var. Valideyn də ürəyinə istəyirməsən, istəyir ki, həmişə valideyn, istəyir ki, həmişə övladı, məsələn də belə də, balaları xoş gün, xoş sənət arzusunda olsun, yaxşı sədaları gəlsin. Onu istəyir, amma elə bir şey də var ki, məsələn, bu maddi duruma görə, bu barədə məsələn valideynlər, amma müəllimlərin də eləsi var, bəyək də görürlər ki, qarmon. Valideynin bir məsələn toy şənliklər gedir. Baxır görür ki, məsələn gözəl bir qarmon ifası, ya cavan oldu, ya orta nəsil oldu, fərq etməz. Görür orada gözəl ifa var. Deyir ki, məsələn təki övladım olsa, məsələn fərq etmir. Ya qız uşaq olsun, ya oğlan uşaq, bu fərq etmir. İnsanın öz ürəyidir da. Bəlkə də öz istəyirdi ki, o alətdə ifa eləsin, amma onu aldırmır. O devrinə düşmür. Vaxtına düşmür. O istəyir özündə olmayanı öz övladında tapsın. Aha. Bak belə görə, bak bu işlərə görə, indi yəni ki, indi eləsi var ki, məsələn, qarmon istəyir qarmona. Yəni qarmon çalan sin satırda çalır. Yox, siz ən əsası belə danışdınız ki, maddi duruma gətirdiniz, yönləndirdiniz. Bəli, zaman bu dəqiqə onu istəyir. Ay sağ olun, zaman bu dəqiqə onu istəyir. Bəzi zaman bizim uşağın istəyini istəmir. Ömər, özünün fikrin nəyə idi? Yəni qoy özü sözünü desin. Maraqlı keçsin. Özüm də elə sin satır çalmağa marağım var idi. Bəs sonra necə oldu, qarmonla məşğul oldun? Kim yönləndirdi? Bax, biz bilirik ki, uşaq vaxtından bütün uşaqların nəyəsə bir şeyə həvəsi olur. Bax, haradasa sonradan bir gələcəyin, necə deyək, avtomobil təmir edəni olanda, harada nə oldu, kiçik o oyuncaqlar olan sökür, dağıdır. Yəni ki, gələcəyi artıq bəlli olur, bu onun istəyi olur. Ancaq valideynlər bir də görürsən, qarşı durur. Yəni onlara deyir ki, yox sən, məsələn, avtomobil təmir edən, yox sən mühəndis olmalsan, mütləq mən mühəndisəm, sən mühəndis olmalsan. Bəs səndə necə? Valideynlər təkid etdi ki, məsələn, sintezatora deyil, qarmona get, yoxsa? İndi o barədə valideyni deyər. Yəni, mənim qardaşımız deyər. Deyə bilmirsən, hə? Bir tərəfdə müəllim oturub, bir tərəfdə ata oturubdur. Necə deyəcəksən, mən də iki saatlik buradayam. Durdun, getdin, qalacaqsan valideynlə, müəllimin əlində. Onda qoy atası danışsın. Tam düzgün etirafı atası etsin. Buyurun, ya müəllim bəy. Necə oldu? Çox sağ olun, bizə də söz verdiyinizə görə sizin təşkilatçı, verilişin təşkilatçısına, region kanalına minnətdarımı bildirirəm. İnşallah işiniz uğurlu, xeyirli olsun. Çox sağ olun. Hər işiniz avanda olsun. Mən də Ömərin valideyni kimi yəni, onun bu sənətə gəlməsində birinci müəllimin təşəbbüsü olub. Əslində, uşağın öz fikri olub ki, sinisator ifadəsi olmaq istəyir. Mən də müəllimlə məsləhət elədim. Müəllim də məsləhət gördü ki, yəni qarmon ifa eləyən inşallah sinisator ifadəsi də olma ehtimalı böyükdür. Başlamışıq inşallah, nəticə yaxşı olar. Düşünürəm ki, mən
Mən öz fikrimdən gəlib bu sənətə. Özüm də düşünürəm ki, istedadı var, yaxşı nəticələr əldə eləyər inşallah. İnşallah biraz sonra ifanı dinləyəcəyik. Sadəcə Ömər, bu dəqiqə razısan Qarmon ifa etdiyinə görə, yoxsa haradasa fikrin ürəyində bir nəsə bir şey qalıb ki, yəni keşki sintezator arxasında oturardım, sintezator ifa edərdim. Qalmayıb, yəni tam öz fikrində, hə? Tərənə xanım, bax necədir? Siz necə münasibət bəsləyirsiniz ki, bir uşağın, düzdür, valideynlər hər zaman yönləndirməlidir, ancaq belə bir bizim artıq bu verilişin elə bir divizinə çevrilib ki, insan seçdiyi yox, sevdiyi sənəti üzərində dayanmalıdır. İndi haradasa uşağın həvəsi olur, valideynlər ancaq onu yönləndirir. Bu uşağın necə psixoloji təsir göstərir? Təşəkkür edirəm Tacirə xanım. Əvvəla mən özüm də musiqiçiyəm. Musiqi təcrübəm var. Biz həmişə uşaqları birinci sinifə gedəndə uşaqların qabiliyyətini yoxlamışıq ki, biraz görək bunun özü mü gəldi sənətə yoxsa məcburən gətirdilər. İstedad mütləq olmalıdır. İstedad və qabiliyyət. Bu qabiliyyət nədir? İstedad nədir? Bunlar necə inkişaf etməlidir? Necə onlar inkişaf etməlidirlər, formalaşdırılmalıdır. Bu, uşağın içindən gəlməlidir. Əgər valideyn bir iki uşaq götürürük, biri istedadlı uşaq olur özü, amma musiqi duyumları gözəl olur, melodiyaları gözəl saxlayır, həmişə musiqiyə qulaq asır, amma bir uşaq da götürülür, 5 yaşından valideynin təkidinlə gəlir musiqiyə, 5 yaşından 10 yaşda olan uşaqlardan danışılır, 5 yaşında uşağı gətirirlər musiqiyə, ona fortepiano dərsi keçirilir, not da öyrədirlər, amma bunda musiqi duyumu yoxdur, istedadı yoxdur. Bu uşaqları müəllimlər yönəldir, amma bu birisi uşaqlar ki, hansı ki, o birisi uşağı ki, istedadlı, güclüdür, musiqiyə baxır, qabiliyyəti var. Həmin uşaqları müəllim seçiminə buraxırlar. Əgər müəllimin təcrübəsi, gözəl təcrübəli müəllim olarsa da, birinci istedadlı uşağı seçər. Yəni, fərdi, vərdişli uşaqları seçməz. Çünki gələcəkdə o iki uşaqların ikisi də musiqi məktəbinə daxil olarsa, həmin qabiliyyətli uşaqlar daha irəli gedər, daha formalaşar. Amma o birisi uşaqlar ki, hansı ki, məcburən gətirdilər onun uşaqların özünün seçimi olmadan o yerində addımlayıb heç irəli gedə bilməz. Bu mövzu. Bir də qarmon məsələsi, sintezator məsələsində mənim çox yaralı bir yerimdir. Mütləq, məsələn, sintezator bütün bir ansamblı idarə edir, bir məclisə gedirsən, yəni sintezator çalanda heç bir mən sevmirəm, heç qulaq asmıram, yarımçıq məclisdən çıxıram. Niyə? Çünki onları duymadım, o səslər. Necə ki, bu ansamblın hər bir səsləri gəlir, insanın ruhunu oxşuyur. Bu bir dənə sintezator heç bir istək vermir. Musiqi duyan insan qəbul eləyə bilmir. Ona görə də mən psixolog kimi məsləhət görərdim qarmon. Çünki qarmon elə bir şeydir ki, hara getsə, Avropiyada getsə, onu qarmon Azərbaycanın milli musiqi alətidir. Qarmon çox gözəl. Çünki bizim bayaqları dedi müəllimimiz ki, qocaman bizim profesional avtomobil Srafilovdur, gözəl çalanlarımız var. Mən qeyd edirəm, hamısının adını çəkmirəm, amma ki, onlar dünyada məşhur olublar, Avropaya çıxıblar. Ona görə Azərbaycandan kənarlarda da gedəndə bizim bu Azərbaycanı təmsil eləmək üçün bu qarmon daha bir gözəl bir alətdir. Bu qədər. Zəngimiz var, qəbul edək, davam edəcəyik. Alo, sabahınız xeyir olsun. Alo, sabah sadəm. Xoş gördük, necəsiz? Çox sağ olun. Biz təşəkkür edirik səhv vurduğunuza görə. Buyurun. Sadəcə, biz vali ilə bağlıdan görəmişdik. Aha. Vali bizim əmiyyətimizdir. Biz onu salam verir. Salam, vali. Tanıdın vali kimdir? Yox. Tanımadın kimdir? Biraz da danışsın tanımaq üçün. Sadəcə hanım. Bəli. Vali babamız bizim tərbədə, toylarda çox olur. Aha. Qardaşım da çox istəyir. Meyxana deyəndir qardaşım, yəni ki, tanıyam. Adı nədir qardaşınızın, valet tanısın? Zaur. Zaur. Tanıdın, hə? Gözəl. Zaur bəyin bacısı. Sadəcə hanım, valetdən çox xayişə biri. Tutmaq var, çox istəyir, bizə müraciət edir. Bəli. Amin inşallah. Oğullarımıza uğurlar arz edirik. Çox sağ olun. Onların valideynlərində salamlayırıq. Müəllim, orada müəllim var, qarmon müəllimi var. Çox
psikologumuzu salamlayırız. Çok sağ olun. Uşaklarınızı salamlayırız. Orada çoğun bütün uşaklara uğurlar arzuluyorum. Allah eylesin. Daha da yükseklerden gelsin. Çok sağ olun. Teşekkür ederiz zenginize göre. Amin inşallah. Bu yaşta başlayanın inşallah uğurları da daha yükseklerden gelir. Sadece uşaklara biraz şərait yaratmak lazımdır ki özleri seçdikler. Bəli, valideyn yönlendirmelidir. Valideyn seçimdə kömək etməlidir. Ancak haradasa da uşağın ürəyində kök sala-sala, hə, səbəbə elə yönləndirmək lazımdır ki, artıq uşaq necə ki sintezatora, məsələn, Ömərdən götürək, həvəsi, istəyi var idi, elə də qarmon bizim heç bir musiqi alətimiz pis deyil, hamısı gözəldir. Bax, bir yerdə olanda, bax, ən nadir indi gec-gec gördüyümüz nədir? Tar, kamança. Yəni seçim siz dediniz, məsəl üçün qarmondan etmək olar, tarın, kamançanın yəni ki ifası pis çıxır, çox gözəl çıxır. Ancaq uşaqlarda elə bir ki bu musiqi alətlərinə həvəs get-gedə azalıb. Bəs bu nədən yaranır? Bax, Tacirə xanım, gözəl sual verdiniz. Bu nədən asılıdır? Bugünkü gündə, çünki bax, hər gülün öz ətri var. Hər alətində öz səsi, öz tembri var. Bugünkü gündə əsas hər şey nədən başlanır? Toy şənliyindən. Gələndə gündəmdə nə var? Nə görünür? Hansı alət gündəmdə görünür? Maraq da ona gedir. Hani bizim məsələn, balabanımız və yaxud da məsələn, tarımız kəmin. Çünki bugünkü gündə onlara az yer verilir. Nə barədə? Çünki 4 saat yarım toy gedir. Bu alətin hamısını ora düzüb qoymaqdan ötəri və yaxud da hər, indi məsələn, gözəl balamız var, məsələn, xanəndəli, xanəndəli bir məsələn, xalq mahnısı oxumalıdır. Bilirsən, maraq nədir? Ucu ona deyil, maraq haradasa var, bir dənə mahnı oxuyanda deyir, əladır, qardaşı, oynamaq istəyirəm. Ya vaxt geçsin, 4 saat yarım içində o boyda, bayaq 3 gün, 3 gecə toy gedirdi. Ən aşağısı indi 12 saat. Bizim rayonlarımızda, kətlərdə məsələn, belə deyək də, palatka toyu 12 saat gedirdi. İndi gör 12 saat gəlib azalıb, gör 4 saat yarım içində nə qarmaq lazımdır, qonağı yola salmaq lazımdır ki, yəni səndən evyəsi narazılıq eləməsin. Onda belə çıxır ki, əgər valideynlər maddiyyatı düşünürlər, zəmanə ilə ayaqlaşırlar. Bəs yaxşı, efirlər, məsələn, efirlərə dəvət alırlar, efirlərdə öz istedadlarını göstərirlər. Bəli, el məclislərinə getmək lazımdır. Bu artıq el üçündür. Hə? Bugün ifa olundu, çıxdı, getdi. Həmin sənətkarın, məsəl üçün, bəzi dırnaqarası sənətkarlardan söhbət gedir ki, onun seçdiyi sənət inkişaf edəcək ya etməyəcək. Yalnız toylara getməklə artıq onun istedadına da, onun psixoloji durumuna da təsir göstərməyə başlayacaqdır. İstedad məhv olacaq. Bax, o sizin sözünüzə cavab. Bax, deyirsiniz, indi insan var, maddiyyatı fikirləşir. Düzdür, o onsuda lazım olacaq. Amma insan da var ki, məsələn, gərək müəllim, müəllimdən çox şey asıldı, valideyndən çox şey asıldı. Gərək, bilirsən, dəyər, bu aləti elə aşılamaq lazımdır. O gələn körpələrə. Bizəndir. Elə gözəl aşılayırsınız ki, əvvəlcə indi bax, üzr istəyirəm. Yox, mən olanı deyirəm, təmiz edir. Mən sizə çox yaxşı başa düşürəm. Qaça bilər. Heç kim, hər şey, bəli, hər şey, yaşamaq üçün maddiyyat lazımdır. Tutaq ki, məsələn, gözəl balamız elə. Və atada, məsələn, maddi durum yaxşı olmalıdır ki, ona qəşəng qarmon alsın. Uşaq da yaxşı qarmonda daha da ürəyini açsın. Məsələn, valideyndə maddi durum az olanda düzdür, alır, gücü çatdı qədər. Amma haradasa uşaqda da bizəndir, dəyər, alət. Mən deyərəm ki, qarmonu alır, tarı da alsın. Burada nə var ki? Bir dəqiqə, bəli, alsın. Söhbət yox ona. Amma bilsən necə, gündəmdə olan baxır ki, insanın bir də qəlbi var. Adam var, nə olsun ki, elə insan var ki, valideyn var, deyir, istəmirəm. Məsələn, balabana mənim meylim var. O problem yoxdur. Amma bugünkü gündə gəlin təmiz edək, hər şeyi təmiz edək. Təmiz, maddiyyat, maddiyyat gözəl şeydir. Mən bunu danmıram. Olduğu kimi deyirəm. Orada pul yoxdur. Təmiz söhbət. Yoxdur. Balabanla sən getdin toya necə ifa edəcəksən? Təmiz söhbət. Onda belə çıxır da Vəfa xanım. Bu dəqiqə, yəni muğam ifaçısıdır. Yəqin qızınız özü seçim edib, hə? Bəli, bəli xanım. Dalaşmırıq, ey Səvər bəy. Yox, əstağfurullah, yox. Yəni sadəcə olaraq verilişim. Elə bilərsən. Ayso, dalaşdım çevirdim. Yox. Hələ davamı var. Sadəcə elə gözəl keçid verdiniz ki, yəni estrada janrına indi üstünlük verirlər. Gənclərimiz artıq harda ki, rop, nə biləm, nə estradını... Rock. Rock. Sağ ol, Namiq. Yəni, bəlkə də heç kim fikir verməzdi, heç kim də fikir verməmişdi. Artdın. Çox sağ ol. Aha, roka üstünlük verir, estrada janrına üstünlük verirlər. Vəfa xanım, sizdə seçim necə oldu bəs? Bizdə özü seçdi, yəni çox balaca idi, 5 yaşı var idi. Bəs niyə qarşı durmadınız?
Yox, mən xoşlanmıram uşağın elə bir istəyinə qarşı gedəsən. Çünki bunun öz gələcəyi də bu seçir. Çalışıram ona dəstək olum. Mən 5 yaşı var idi. Bağçadan gəldi dedi ki, mama mən muğam oxumaq istəyirəm. Mən də bir o qədər də fikir verməmişdim. Ona qədər ifa bir şey etməmişdi. Elə dedi ki, mən muğam oxuyuram. Yox, atam oxuyandı. Məsələn dayılarım gendə var. Mən dedim çox balaca dedim ki, belə dedim, sən nə bilirsən muğam nədir? Bu mənə şey yoxsa oxudu. Bağçamıza gəldi bahar. Yəni çox müəllimin sözünə qüvvət. Müəllim də çox yəqin ki, bu bağçada müəllimin bunu çox yaxşı olub ki, bu bunu sevibdi. Mən götürdüm, gəldim Əjdər müəllim var, 3 nömrəli məktəbdə, çox gözəl müəllimdir. Mən gətirdim Əjdər müəllimin yanına. Dedim, musiqi duyumu çox gözəldir. Heç hərfdə tanımır, heç nə bilmir, amma çox gözəl qavranmağı var. Müəllim bir dəfə oxuyur, bu əzbərləyir, qabiliyyət. Hə, gəlir, oxuyur. Hətta daha sözləri hələ şirin deyirdi, amma ki, yəni uşaq var, iki cümləni dalbadal qoşa bilmir, 5 yaşında uşaq. Bu bütün mahnı əzbərləyirdi. Düzdür, biraz professional oxumurdu, amma uşaq üçün oxuyurdu. Elə 5 yaşından da başladı oxumağa. Mənim öz istəyimsə, mən fortepiano oxuyur. Bu iki tərəfli gedir. Fortepiano da ifa eləyir, muğama da gedir. Artıq musiqi duyma olduğuna görə, burada hər ikinizin artıq istəyi həyata keçir. Amma doğrudan da gözəl. Ən əsası odur ki, uşağın istəyinə... İstidadı var Tacirə xanım. Çünki gendən biz bu fasilədə söhbət elədik. Gendə babası da, atası da oxuyan olub. Yəni bu gendən xarakter, gendən irsdən gələn bir şeydir. Çünki muğamatı oxumaq, özü bilirsiniz ki, ən çətin oxumaq, ən çətin mövzudur. Muğamata hamı oxuya bilməz. Bu gendən də gəlir, amma yönləndir. Baxın, dedi ki, bağçada müəlliməsi yönləndirdi. Yəni, istedadlı uşaqları mütləq içini açıb müəllimlər, valideynlər, birinci müəllimlər, çünki o profesionaldılar, onlar oxumaq, necə oxuma. Sonra da valideynlərə müraciət eləmək lazımdır ki, bəs sizin evladınızda bu qabiliyyət var, bu istedad var, bunları yönləndirin, kömək eləməlidir müəllim. Əsasən vəzifəsi müəllimindir, sonra valideyn kömək eləyir. Sonra bir dənə də mövzuya toxundunuz ki, bu maddi cəhətcə, yəni uşaqlara demək olmaz maddi cəhət qazanın. Çünki onun atası arxadadır, anası var, atası var, amma uşağı elmi biliyi. Yəni, bayaqları mənim balam çaldı, yəni durdu çaldı, ona duyğuları müəllimini. Mən ona görə soruşdum ki, müəllimi buradadır mı? Ona içindən gəlməlidir, duyğu hiss eləməlidir. O uşaq çalanda onları öyrətmək lazımdır. İsmi notları öyrətmək, savad öyrətmək. Yəni, bir gün çaldısa da, bir gün gündəndədirsə, bir neçə müddətdən sonra o gündəmdən düşə bilər. Təhsil çünki lazımdır. Çünki mütləq təhsil almalıdır, davalma. Onun müəllimləri olmalıdır xüsusi. O maddiyyət ona dəxli yoxdur. Əgər mənim uşağımı yönləndirirəmsə də, ona maddiyyatı da tapacam. Çünki elə bir böyük maddiyyat yoxdur. Yox, bir dənə alət alır, necə? Məktəbə gedir, dərs oxuyur. Tərənə xanım, maddiyyat maddiyyatı bilirsiniz necə bəli. Dedi? Yəni seçimdə artıq maddiyyatı düşünmək lazımdır ki, bu uşaq əgər bu sənəti seçibsə, sonra davam etdirmək üçün ən azından orada qazanc da olsun. Məsələn, elə uşaq var ki, mən sizin sözünüzlə də razılaşıram ki, bax Rəşidi misal göstərə bilərik. Deyir artıq universiteti bitirdikdən sonra, hə, bitirdikdən sonra tam indi çox da davam eləmir təhsildə dayanıb, musiqini seçib, düzdür, ali təhsil alıb, ancaq musiqidə dayanıb. Ali təhsili var, musiqini seçdiyinə görə orada dayanıb. Ancaq elə uşaqlar var ki, bugün səni çox yaxşı bir yerdə misal gətirmişəm, Rəşid. Ancaq elə uşaqlar var ki, artıq musiqiyə yönləndikdən sonra dərsə meyilli olmurlar, məktəbə meyilli olmurlar. Bu da ondan irəli gəlmir ki, səhlənkardılar. Sadəcə bu uşaq artıq seçimini edib. Ona görə də bu tərəfdə də düz deyirsiniz, yəni bunu fikirləşmək lazımdır ki, oxumur. Yəni bu artıq sənət seçib özü üçün. Sənət deyişi olmasa istifadə etməyə bacarsan, hamımız yaşayırıq. Musiqi savadını mən də dedim, yəni o birisi əsasən musiqi savadını davam elətdirməlidir ki, uşaq gələcəkdə də böyük professional bir çalan olsun, gözəl yer tutsun, yəni gələcəkdə də onu parlaq olsun, ulduz olsun. Yəni bu barədə mütləq uşağı yönləndirib müəllimlərin sayəsində onları musiqi savadı vermək daha maraqlı olar ki, toylardan çox, cəlb eləməkdən çox məktəbə yönləndirmək lazımdır ki, musiqi duyumu çox olsun, savadı çox olsun, notu bilsin, əsər çalsın, professional, yəni tək muğam Azərbaycan musiqilərimizi yox, xarici bəstəkarlarımıza da müraciət eləsin. İndi skripka çalanlarımız var ki, hamısı xarici mahnılar gözəl çalırlar. Adlarını çəkmək istəmirəm yenə də, amma gözəl onlar hər bir sahəyə, çünki onlar professional oldu, onlar notları bildi, onlar musiqi məktəbini qurtardı, texnikumu qurtardı, konservatoriya
konservatoriyaya girdiler, artık onlar Azerbaycan'da en meşhur sənətkarlar. Yani istedad olanda onu sındırmak lazım değil, onları daha da irəli inkişaf elətdirmək lazımdır. Mənim təkən verib, nəinki təkən inkişaf elətdirmək lazımdır ki, müəllimlər bu daha da gözəl olsun. Gələcəkdə muğam qızımız muğam oxuyur, gitsin Bakıda o muğamat müsabiqəsində iştirak eləsin. Bunun da nəyi var? Kökündə müəllimlər onlara yönləndirməlidir. Muğamlarımızın gözəl sahələri var, çətin bir sahələrdir. Onları aşılasın ki, gitsin o sahəyə, o yerə çıxsın. Əlbəttə, indidən yəni səsinin qədrini yani bilməsə, yəni bunlarda keçid dövrü olacaq. Gələcəkdə də artıq təsir göstərə bilər. 12-13 yaşında bunlarda keçid dövrü olacaq, səslərini qorumaq vaxtı olacaq. Yəni uşağı elə taymı toya göndərim, pul qazanım, yəni bu da düzgün deyil. Amma bunların ən bu devirləri var ki, bunlar səslərini qorumalıdırlar ki, oğlanda, qızda. Oğlanlarda daha qabarıq olur, səs tonları kişiləşmə gedir 13-14 yaşında. Onda həmin vaxtı səslərdə o da mütəxəssislərin yanında, hansı müəllimlərin yanında ki, necə oxuyacaqlar, nə boyda, hansı yanı qədərləri yani var, o səsləri saxlamaq bizim borcumuzdur bunları demək mütləq ki. Çünki bunlar gənclər, bunlar bizim gələcəyimizdir. Gələcəkdə bunları biz elə haradasa böyük bir yerlərdə, səhnələrdə görəndə daha çox həvəslənəcək. Bizlə bərabər bir touch show'da bizlə oturmuşdu, fəxr duyacaq. Ona görə mən istəyərəm ki, bir psixoloq kimi bunlar mütləq savadlansınlar, mütəxəssislərin yanında olsunlar. Əgər bu musiqini seçdilərsə də mütləq mütəxəssislə işləməlidirlər. Çox sağ olun Tərənə xanım. Bahar, sənin fikirlərini alaq, götür mikrofonumuzu. Yəni anan yanında sənin yerinə danışdı, bu musiqi həvəsini özündə oyanıb, bəli, ancaq dəstək valideynindən gəlib. Necə oldu bax? Necə hiss keçirdin ilk gəlib anana açılandakı mən istəyim var, muğam ifa edim. Bağçadan gəlmişdim, axşam idi. Daim uşaqlar dedi, oxuyurduq. Oxuyanda dedilər, get mamana dedən sən musiqi qoysan. Mən də həvəsləndim, gəldim dedim. Deyəndə bax, necə təsir göstərdi anan? İndi ana özünə tərəf olanı danışdı, görək. Sən lap düzün deyəcəksən. Biraz qorxdum ki, qışqırar ki, sən nə bilsən. Qışqırdı hə, birinci dəfə. Yox, evdə hamı var idi. Kim var idi? Evdə hamı var idi. Hamı var idi, deyən qışqıra bilmədi. Dedi, sən nə bilirsən muğamdan. Mən daha o bəsdir. Başladım oxumağa, sonra səhər səfardık. Deməli, sən nə bilirsən muğam nədir deyən kimi başladın oxumağa, hə? Bak görsün, hə, göstərməyə başlayıbdı ki, uşaq, mən bilirəm, mən indi göstərirəm ki, mən nə bilirəm. İçindəki o hissləri göstərdi. Şəxsən, mən o mahnını 5 yaşında uşaqdan gözləmirdim. Niyə, bax, biri var ki, birdən, məsəl üçün, gedə biri də var ki, sizdə arda gen, irsidir bu. Yəni, atanız söhbət getməyib, sonra da indi başla, biraz təziklər oldu. Ki, ay qız uşağıdır, ay gedib səhniyə çıxacaq, ay muğam oxuyacaq. Dedim, oxudu Səkinədən nəyimizə hiss etdi, Məlek xanımdan nəyimizə hiss etdi. Onların davamçısı olmalıyıq, bəli. Şəxsən də biraz oldu təzirlər. Dedim ki, yox, əgər uşağım istəyirsə, əgər savadı varsa, istəyi varsa, mən təzirlərə baxmadım, getdi sözünüzü. Çox gözəl bir mövzuya toxundunuz. O təzirlər, görək bu təzirləri siz necə qəbul etmişsiniz və bunu uşağınıza bildirmişsiniz ya bildirməmişsiniz, bu da çox vacibdir. Tərənə xanım sizin o cavabınızdan sonra fikirlərini deyər, ancaq fasiləmizdən sonra. Bu arada biraz sonra gözəl bir musiqimizə, deməli, qarmon ifasına keçid alacaq. Mən istəyirəm keçid almazdan əvvəl kokteylimizi qonaqlarımıza təqdim edim. Sonra keçək bizim musiqimizə. Deməli, qonaqlarımız üçün ləzzətli kokteyl hazırladıq. Hansı ki, tərkibində fasilədən istifadə edib hazırlamışam bu dəfəki. Çünki bura başım qarşanda ora fikir verə bilməm. Sizinlə danışa bilmirəm. Ay, unutmuşam, siz boş əyləşmişsiniz. Gərək sizə deyərdim. Siz gələndə mənə xeyir eləmir. Bizim musiqiçilər gəldi, artıq bitdi. Yəni, onlardan qonaqlarımıza kokteyl çatmır. Deməli, qonaqlarımız üçün hazırladıq, hansı ki tərkibində 1 stəkan süd olan 2 ədəd meyvəli yoğurt, 2 ədəd şaftalı. Bunları qarışdırdıqdan sonra bizim gözəl, ləzzətli kokteylimiz alındı. Və
Tərkibində istifadə etdiyimiz meyvələrə görə Gəncə şəhəri, Şah İsmayıl Xətai, Keçmiş Heydər Əliyev prospektində yerləşən Megastora təşəkkür edirik. Siz də gedin alış-verişinizi Megastordan edin. Bazara belə getməyə ehtiyacınız olmayacaq. Və Megastora getmişkən, nəinki Megastordan, bütün iri marketlərdən əldə edə biləcəyiniz altun var. Hansı ki, içində böyük hədiyyələr. Bax, bu altunları almaqla siz böyük hədiyyələr qazana bilərsiniz. Televizor, soyuducu, DVD, saç qurdan, saç ütüləyən fen, elektrik çaydan, mikser, biçak dəstləri, şüşə qablar və s. məişət avadanlıqları. Ən böyük hədiyyələrimiz avtomobil qızıl üzük, bir də bir qutu altum almaqla siz 2-3-4-5 dəqiqəlik bonus kartı, bir qutu altum almaqla isə 20 dəqiqəlik bonus kartı əldə eləyə bilərsiniz. Belə, deyirəm gəlsin gözəl bir musiqimiz, dinləyək, üzr istəyirəm, dinləyək və nağarada bizim musiqiçimiz var, Ramin Tanrıverdiyev, xoş gəlmişsiniz, gəlsin ifamız. Əla, çox gözəl, ancaq belə götürəndə müəllim atadan çox həyəcanlanırdı. Yəni, atan heç də elə belə reaksiya vermirdi. Ha, deyirdi, ifa edəcək də. Ancaq Ezəvə bəyin fikri tam oradaydı, həm də arada bir dəstək verirdi sə. Yox, bilsiniz, ata Allah canı sayılası öz yerində. Yəni, amin, indi baxma. Atanın öz yeri var, atadır, dər, maddi durum. İndi həm, yox, indi onun... qarmon almalıdır, müəllim qarmon almalıdır. Mən də deyir, bir məsəl var. Qoy, bir dənə də açıqlama sizə verim. Verin. Ətraf yoldaşlar, dostlar, bir gün dedilər ki, Sevər müəllim, sən bu gözəl bu tələbələri niyə çıxardırsan? Deyirəm, nəyə görə çıxartmayayım ki? Deyir, yox, baxma, çörəyimizə dəyər, gələcəyim uşaqlar, cavanlardır, gedəcəyimizsən? Deyirəm, hər gülün öz ətri var, hər əndə öz qisməti var. Bugünkü gündə mən toxum səpirəm ki, gələcəkdə o toxumun onun bəhrəsini görüm. Özüm üçün, bəhrə də nədir? Onlar böyüyər. Onların gedib bugünkü gündə, məsələn, vaxt çatanda, zamanı çatanda, yəni maddi durumda, məsələn, maddiyyat qazananda, elə bizə dənə o ailəsinə bir qismət çörək qazansa, mən Allah talanın qarşısında elə bir böyük bir hörmət duyuram. Və özüm də sevinirəm ki, o ailəsinə bir qismət çörək qazanır. Çünki mənə də elə qulluq ediblər, mənə də elə tövsiyə ediblər. Bu ötür-ötürdür da. Bəs siz heç müəlliminizin adını bu da çəkməmisiniz? Mən müəllimlərim olub. Çox müəllimlərim var. Yəni, deyirəm ki, gələcəkdə üzr istəyirəm. Ömər gəlib burada əyləşsə mənim qarşımda. İndi işdir də sizi tapa bilmədik, dəvət eləyə bilmədik. İşiniz çox oldu. Qocaman indi bir qarmon ifaçısı olacaqsınız. Haradasa indi... Mən qocalmayacaq, siz qocalacaqsınız. Qocaman bir qarmon ifaçısı olacaqsınız. Yəni, sizi sambalı bir toylara aparacaqlar. Bu mənada deyirəm, sizi tapa bilmədik. Və efirdən izləyirsiniz. Ömər gəlib oturub, deyir, mənim müəllimim var idi belə.
Siz hiç müəllimlərinizi yox, indi qoy, yox, bilirsiniz nə tər. İndi yavaş-yavaş da tədricən bilirəm. Yavaş-yavaş. Mənim öz müəllimlərim. Sizdən getmir də. Yox, bəli. Çünki bəli, bu səbəbkar onlardırsa, indi mən amma burada çəkəcəm. Çünki hər dəqiqənin öz hökmü var, öz bəli. Vaxtı var. O gün elə bugündür. Mənim müəllimlərim olub. Mənə yəni bu mən üzr istəyirəm. Bizim tar ifaçımız da var. Qoy gəlsin, ona qədər hazırlıq gəlsin. Çünki Bahar xanımdan ifa gələcəkdi. Fürsətdən, vaxtdan istifadə edək. Buyurun, Elsəvə bəy. Mən bax bu müəllim adı çəkmədim. Müəllimlərim olub. Mən Muxtar müəllimə də minnətdaram, bilirəm. Öz müəllim olub. Natələ müəllimə olub. İndi həyatda bu olmasa da bu həyatdan köçüb Fərman müəllim olub. Və bugünkü gündə mən Gəncə belə deyək də Nizami yurdunda mən təhsil almışam, təhsilimi dərinləşdirmişəm. Mənim burada müəllim olub Ziyad müəllim. Qocaman mən keçən dəfə sizin verilişinizdə də dedim ki, mən o müəllimə borcluyam, bütün müəllimlərimə borcluyam. Sadəcə olaraq o mənə həm ata kimi, həm müəllim kimi qulluğumda durub və bugünkü gündə o savadı verirsə mənə, mən də özümdən sonra gələn tələbələrimə, indi Ömərin sahəsində tək Ömər deyil mənim bir tələbəsən, çox uşaqlar var, çox tələbələrim var. Ona görə də Allah canlarını sağlasın. Mən burdan Ziyad müəllimə də salam deyirəm ki, Allah ona uzun ömür, can sağlığı versin. Amin. Bütün müəllimlərim İçində olmaqla. Ziyad müəllim də yaşlı müəllimdir, qocaman müəllimizdir. Çünki o çörəyi mağa verib, o sənəti mağa verib, mən də özümdən sonra gələnləri ötürməliyəm. Bütün tələbələrimə, seçkilik yoxdur. İnşallah sizin də gələcəkdə tələbələriniz sizin üzünüzə ağardar, yəni sizin adınıza layiq var. Belə həvəslə ki, danışırsınız. Yəni, bilsiniz niyə, uşaqlarda belə bir həvəs olur, həvəsdir. Oldu, keçdi. Baxırsan ki, bu gələcəyin bir istedadlı bir sənətkarı ola bilər. Ancaq görürsünüz ki, ötəri müəyyən bir yaşdan sonra keçir. Ancaq inşallah sizin bu çəkdiyiniz əziyyətlər yerdə qalmaz. Yəni, əlinizin altında olan hansı ki, əziyyət çəkirsiniz. Bax, ürəkdən belə əziyyət çəkirsiniz. Həmin, necə deyərlər, uşaqlar da sizin adınızı doğruldar bir müəllim kimi. Vəfa xanım, çox sağ olun. Çox sağ olun. Biz fasiyaya keçməzdən əvvəl siz söylədiniz ki, hardasa çox təzyiqlər olub. Bax, bu təzyiqlərin sizə təsiri necə oldu? Yəni siz də sonra öz uşağınıza bu təsiri göstərdiniz, yoxsa elə özünüz həllini tapmağa çalışdınız? Yox, heç mən tərəddüm etmədim. Dedim, əgər uşağım istəyirsə, Allah hamının övladını saxlasın. Mənim bir övladım var, hamısı dedi ki, hər şey qızdır, gedib səhnələrə çıxacaq, nə bilim, piyanoya qoy, uzaqbaş piyano müəllimi olar. Dedim, əşi, yox, bu uşaq bu sənəti sevirsə, gələcəkdə əgər məsləhət görərsə, piyanonu müəllim məsləhət gördü ki, bunun biraz da bəstəkarlıq həvəsi var idi. Dedi ki, əgər bəstəkarlıq istəyirsə, mütləq fortepiyanonu bilməlidir. Dedim ki, lap olsun, biraz lağa qoydular, biraz zarafat elədilər ki, əşi, neynirsən, bir uşaqdır, sən onu müğənnim eləyəcəksin. Dedim, əgər istəyərsən, müğənnid olar da. Bizim Alim Qasımovumuz var, Səkinəmiz var. Bunlar müğənnidir. Bunların nəyi əksikdir ki? Hətta çox da gözəldir. Gözəl, bəli. Mədəni savad da. Bizim sənətkarlarımızdır. Özüm də həmişə xoşlamışam. Hər kəsin, bəli, istəyirəm olan evlatları həmin insanların yolu ilə getirir. Müəllimin sözünə qüvvə. Mən özüm istəmişəm uşaq vaxtı, amma atam nədənsə böyük bacımı qoyub, fortepiano, məni qoymayıbdı. Biraz dəcəl uşaq olmuşam. Özümün həmişə istəyim olubdu. Ona görə dedim, əşi, istəyirsə qoy qoyun. Bunun da mənim kimi arzusu içində qalmasın. Qoy oxusun. Aa, çox gözəl. Bax, görürsünüz Tərənə xanım. Yəni belə də olur ki, hardasa valideynlərin ürəyində valideynləri qoyduğu arzunu artıq öz evladları üzərində necə deyirlər, tətbiq edirlər. Bu öz valideynlərinin səhvini düzəldə bilərlər ki, bəstəkarlıq da həvəsi var. Bu nədir? Bu yenə deyirəm istedaddır. Qabiliyyətdir. Bu istedad 5 yaşında uşaq muğamı heç dərk eləmir. Nədir muğamat? Amma bu muğamı istədi. Bu Allahdan gələn bir istedaddır. Onun da qabağında hamı acizdir. Valideyn də düşünür. Təşəkkür edirik ki, valideyn ki onu başa düşdü. Dəstək. Onun qabağına yəni, dəstək oldu. Qabağına bəli. Almadı, baxmadı ki, ətraflar ona təzyiqlər elədi ki, qoyma. Amma yenə sağ olsun. Anasına həmişə minnətdar olmalıdır. Bu evlat gələcəkdə də ki, ana mənə dəstək oldu. Çünki valideyn mütləq uşaqların arxasında olmalıdır. Dəstəyi olmalıdır ki, uşaqlar da güclü olsunlar, uşaqlar da istədiklərini nail olsunlar. İnşallah bir az sonra biz danışacağıq inkişafda olan uşaqlara musiqinin təsirindən ancaq Baharın gözəl bir ifası gəlsin. Çünki mən bilirəm ki, bugün bəli, biz nəinki 2 saat, 2 gündə danışa bilərik, ancaq çağırmışıqsa, onların bu dəqiqə ürəyi döyünür ki, elə biz istedadımızı göstərək, az-az fikirlərimizi bildirəcək, ancaq buyur Bahar, sən musiqini dinləyək. Qabal. Qabalsız soxulacaq. Hava qabalsız. Aha, yaxşı, onda siz hazırlayın. Aha, bax inkişafda olan uşaqlara musiqinin təsiri nə qədərdir? Necədir belə deyək, Tərənə xanım? İnkişafda olan uşağa musiqinin təsiri. Necə inkişafda sualı başa düşmədim?
inkişafda olan uşağa ilk məsələn 5 yaşda artıq bahar musiqiyə yönlənib. Musiqinin ona təsiri, psixoloji təsiri. Uşaqlar bilirsinizmi 5 yaşında uşağın hər uşağı musiqiyə duyumu olmur. Yəni uşaq hələ dərk eləmir. Yəni bundan yenə deyirəm gendən gəldi dedi. Atam oxudu. Yəni o musiqiyə həvəslər oldu. Uşaqlar ümumiyyətlə ana bətnində də uşaq hamilə ana o alanda uşaq analar nə qədər çox musiqi qulaq asarsa da o uşaqlara ötürər o musiqini duyumu. Uşaqlar da artıq 1 yaşında 2 yaşında uşaq da musiqini sevir, qulaq asır. Bu yenə də anadan gendən keçən bir şeydir. Əgər ətrafda ümumi ailədə musiqiyə meyilli çoxdursa da həmin uşaqda mütləq olur. İnkişaf elətdirmək üçün də yenə deyirəm, uşaqlarda o duyumu görəndə onu da yenə ana bilinci, valideynlər hiss eləyirlər ya müəllimləri ya bağçada ya məsələn deyirdi ki, baharı bağçada müəllimlərin yönləndirmək deyil, Tərənə xanım, sadəcə inkişaf. Mən digər, bilirsiniz niyə? Bu musiqi duyumu bəli, yəni olmalıdır. Ancaq elə var ki, bir vaxtlar var idi ki, bütün valideynlər istəyirdi ki, evladları hamısı musiqiyə getsin. Artıq valideynin təsiri ilə artıq da musiqi duyumu olub olmadığını müəllimlər aşkar eləyirdi. İndi qoy bahardan ifa gəlsin, sonra davam eləyərik. Əla, çox sağ ol. Biraz deyəsən həyəcan var idi, hə ancaq. Hə, hiss olunurdu, hə, çox həyəcan var idi. Səslər tez-tez dəyişirdi, həyəcandan idi o səsləri. O da olan bir şeydi. Bəli, auraya uyğunlaşmaq lazımdır. Hər şey gözəl idi. Sadəcə o həyəcanı artıq biz də hiss elədik ki, bəs necə olmalıydı? Bu qədər əyləşdin, həyəcanla gözlədin ki, görəsən ifaya nə vaxt yer veriləcəkdi. Gözəl, əlaydı hər şey və bir də xatırladım ki, tarda müşahidə etdi baharı Eşkin Qasımov, siz də xoş gəlmişsiniz. Deməli belə, hə buyurun Vəfa xanım. Mən bir şey də vurğulayım ki, hər şey xanım düz dedi, bəlkə də ana bətnində də bu olur. Bu çox xırdaydı, bəlkə 4-5 aylıq olardı, televizordan musiqi gedirdi.
koymuştum, bu sakit dururdu. Sonra indi evde de elim düş durmadı, televizora kurdaladım, başka bir kanala çevirdim, baktım bu ağladı. Sonra kaydım, çevire çevire geldim. Bir de çevirdim, gördüm bu musiki de dayandı. Öz özüme dedim ki, bir de çevirdim, dedim koy yoklayayım diyorum. Bu musikini çevirende başlayırdı ağlamaya. Ben sonradan anladım, musiki koyurdum, öz işimi gördüm. Bu sakince yatırdı ya oynuyordu. Musikiyle çok yakışıydı bunun işi. Öyle yakin ki bu onlar Allah vergisiydi, ya indi özündedir. Yani musiqiye bunu çok hırda vaxtdan, sonra böyle ayağı yer tuturdu, birden aşık mahnıları çalınırdı. Yani bunu biz, ne deyim, atam zat da böyle şeyleyirdi ki, təzdenən bir de koyuyorum, bu uşaq bir de oynayacak mı? Birden aşık mahnıları koydum, bu başlaydı öz için oynamağa. Yani bir, siz demeli, nə ropu, nə cazı, indi sümüğündə var, qanında var, bilmirəm, ama yani ki bu millilik var bunda. Çok güzel, elə bu minvalla da devam etsin, doğrudan da güzeldir. Elbette ki, bütün həmişə biz qeyd edirik ki, bütün musiqiçilər muğamı bilməlidir. İsteyirsiniz, hansı janrda ifa edirsə etsin, muğam bizim kökümüzdür. Muğamı bilməyən insan, yəni ki, heç istədiyini də gözəl ifa edə bilməyəcəkdir. Hə, Vali? Deyirəm, hanı mikrofon? Götür görək, mikrofonumuzu apardılar. Oradan zəhmət olmasın, yəni ben demək, mikrofonu verim. Vali, biraz sonra gedəcəyik fasiləyə. Fasilədən qayıdan kimi sənlə başlayacağıq. Sənlə başlayan kimi də söhbətimizi sənlə davam etdirəcəyik. Necə bilirsən? Yaxşı bilsən. Nə isə bu günlərim sənin heç kefin yoxdur. Kefin məni açmadı. Sən gələndə heç sakit durmazdın. Həm ifa edərdin, həm danışardın. Yoxsa olmayıb, yoxsa unutmuşam. Səhv salıram. Səndən başqa burada valeh olmayıb. Vax, skrip və ifaçısı. Çox qısa fasiləmiz var. Fasilədən sonra qaldığımız yerdən davam edəcəyik. Sağ olun uşaqlar. Hə, Vali, köhlüyüsən, hə, hələ. Köhləmək üçün nə qədər vaxt lazımdır sənə? Nə, bilmirsən? Mələkəmdə köhlüyüm. Hazırdır, get orada bizim uşaqlarla, musiqiçilərimizlə köhlə hazırla. İndi musiqi sifariş ediblər, uşaq hazırlaşmalıdır. Hazırladığımız repertuar yəni alınmır. Biz artıq bizim tamaşaçılarımızın fikrini də, istəyini də nəzərə alırıq. Buyurun, nəsə və nəsə demək istəyirdiniz, yoxsa... Demək istəyirəm. Hə, deyin, buyurun. Mən buradan efir arxasında olan insanlarımıza demək istəyirəm ki, bu gözəl balalar da, ola bilər hərəsindənsə bir qüsur olar. Yəni bu bizim bunlar professional musiqiçilər deyil. Bunlar sadəcə olaraq həvəs göstərib. İndi bu sadəcə bu alətlərdə oturub öz ifalarını göstərirlər. İndi ola bilər həyəcan ola bilər. Yəni bunlar hamısını biz duyuruq, hiss edirik ki, baxma da bu professional çalğı ayrı şeydir məsələn, amma bu gənc istedadlarımızdır. Allah canlarını sağ eləsin. Olur indi yavaş-yavaş da səhnə gördükcə bir də ki mən Ömərlə əlaqədar bir sizlə bir tövsiyə verim və yaxud da bir açıqlama verim. Buyurun. Ömər, bax bu günkü də görürsüz, bəyək siz sual verdiniz ki, siz valideynlə çox siz həyata keçirsiniz. Həyəcan keçirməliyəm. Nəyə görə? Çünki axı o belə deyək də, o mənim yetirməmdir. Bağbanın əhdi ağacdır da. Bağban da istəyir ki, ağac nə qədər gözəl bar verəndə onun üçün rahat olur. Onun hər bir duruşu, hər bir məsələn hissiyyatı mənim üçün böyükdür da. Mən də istəyirəm, indi bax buradan özüm ona müəyyən şeylər deyirdim. Sağ olsun. İndi Ömər Balanda indi qabiliyyətini gördünüz. Ömər Bala bugünkü gündə Mingəçevir şəhərində 2 saylı Bülbül adına uşaq musiqi məktəbinin qarmon şöbəsində oxuyur. Yəni mənim də tələbəmdir, 2-ci sinifdir. Və biz də buradan bizim uşaq musiqi məktəbinin müdürü Xəbərov Qəzənfər müəllimə minnətdarlığımızı bildiririk. Çox sağ olsun ki, o cür gözəl musiqi məktəbinin müdürüdür. Və biz də onlara, məsələn, ona da minnətdarlığımı bildiririk ki, bax, gözəl istedadlarımızı, balalarımız məsələn gəlir, orada təhsil alır. İndi məsələn Ömər bugünkü gündə maddiyyətdən çox danışdıq. Elə dedik ki, yəni ki yox, elə yox, bəli, biz yox, sadəcə yox, işin də məsələn məzmunu da. Bəli, amma sadəcə olaraq indi biz onun ikinci hissəsində, yəni Ömər bala məsələn düzdür. Bayaq bizim psixoloqumuz da gözəl bir söz dedi ki, yəni təhsil davam etdirmək. Ömər gözəl məsələn əsərlər bilir, notu bilir, savadla. Çünki biz Öməri məsələn bugünkü toy üçün
Yox, sadəcə olaraq Ömərin qarşısına məqsəd qoymuşuq. O qabiliyyəti, o talantı onda biz hiss eləmişik. Mən hiss eləmişəm. Yəni mən də əminliklə deyirəm ki, inşallah, vaxt çatar, zaman çatar. Ömər bir yaş devrində gələr, görəsiniz ki, Ömər məsələn bugünkü gündə çaldığı ifa bugünkü gündə gör, maşallah. Görsən ki, elə bir vallahi Quran haqqı heç o studiyada səhnədə deyil. Amma o alışır. Çünki niyə? Bizim musiqi məktəbimizdə bizdə məsələn hər bir 2 aydan bir, 3 aydan bir bizdə sinif konsertləri keçirilir. Məsələn, yekun konsertlərimiz keçirilir. Çünki Ömər səhnə mədəniyyətində, səhnədə çox iştirak edir. Çünki səhnənin ağır hissələrini, ac ağrısını bilir. Çünki vərdiş alıb. Ona görə də amma yenə də hər ehtimal qarşı mən müəllim kimi ona tövsiyə verirəm ki, narahat olma. Səhv məsələn də sərbəst öz hissələrini, yəni ki, çəkinmək lazımdır öyle. Mən Ömərə də çox sağ edirəm ki, bugünkü gündə özüm qıraqdan baxıram. Qulaqlarım düzdür indi. Bugünkü gündə mən Ömərdən biz başqa şey istəyə bilmərik. İkinci sinif tələbəsindən bugünkü gündə ritm məsələn sağ olsun bizim bax burada bizim ansambl iştirakçılarım hamısına minnətdarlığımı bildirirəm. Bugünkü gündə o insanlarla ritmlə əsas nədir ritm? Ritmlə əgər bu ifanı edib ortalığa çıxarda bilirsə, ən böyük elə nailiyyət elə odur. Yəni bugünkü gündə bu yaşda o ritm deyirəy ritminlə yaşa. İnsanın həyatda ritmi olmasa, əlbəttə. Musiqisindəki ritmi oldusa, o da ritm nədir? O onluq deyil, o onun genindən gələn söhbət. Biz burada danışırıq, Təranə xanım orada Ömərə nə isə deyir, yavaş-yavaş bilmirəm nə deyir. Təranə xanım, nəyə hara yönləndi? Müəllimə düzdür, ritmdə olmalıdır. Yəni məsələdə olmalıdır. Bir də yuxarı səslə zəhmət olmasa deyim, biz də eşidəndə biz siz niyə görə biz müqayisə də eləyə bilərik. Fürsətdən istifadə eləyib, yəni ki biz mən sonra işə qayıdacağam. Bunları görə bilməyəcəm. Keçmiş şəhərdə yaşayırlar. Ona görə onun məsləhətlərimiz ki, birinci qarmonda ritm düzdür. Sonra texnika, barmaq texnikası, bir də musiqi duyum. Ona görə deyirəm ki, tez-tez musiqilərə qulaq asmaq vaxtın olanda o çığlınlıqdan çox oturub sakit musiqiyə qulaq asmaq daha yaxşı olar, daha səni irəli aparar. Duyum, 3 dənə ritm, duyum bir də texnika. Bunlar üçü bir yerdə cəmləşəndə Təranə xanım, bəs o çılğınlığı nə vaxt yaşasaq bu yaxşı? Yox, çılğınlıq olsun. Yəni o fasilədə o musiqiyə olmalıdır. Qulaq olmalıdır. Bunların bu yaş devridir. Zaman geri qayıtmır. Yaş devridir, uşaqlıq devridir. Zaman geri qayıtmır. Zamanında Ömər, təhsillə də məşğul olmaq lazımdır. Musiqi ilə də məşğul olmaq lazımdır. Böyüyün kiçiyin də yerini ver bilmək lazımdır. Kitab da oxumaq lazımdır. Ancaq başda çılğınlıq etmək lazımdır. Biz bu yaşda çılğınlıq etsə deyəcəklər boylarına, bunların buxunlarına bax çılğınlıq edirlər. Ona görə də hər şeyi vaxtında edəndə artıq insanların da gözü öyrəşir ki, çılğın insandır. Bundan nə desən yaxşı mənada gözləmək olar. Siz Ömərə bəli məsləhətlər verdiniz, ancaq bugün bahar çox həyəcanlı idi. Baharın həyəcanı haqqında. Çünki hiss olunur ki, doğrudan da elə mən əyləşərək də hiss etdim ki, istədiyi kimi ifasını verə bilmədi. Bax bu nədən əmələ gəlir? Yəni valideyn nə etməlidir? Elə öz aralarındakı bu həyəcan olmasın. Yəni ifa edirsə hər bir şeyin qarşı hər bir işlə qarşılaşmalıdır. Yəni publikada çox ola bilər, müəllimlər də çox ola bilər. Sizin fikirləriniz, məsləhətləriniz belə deyək. Baxdıq, o səs timbirləri dəyişdi. Tez-tez o da həyəcanla əlaqədar olaraq. Çünki belə oxuyan uşaqlara muğamat muğam ifaçısı olmaq üçün onlar çox çətin səslər tələb eləyir. Orada çoxlu professional səslər olur aşağı, yuxarı. Ona görə də bunlar daha çox çalışmalıdır. Yenə həmin özgü müəllimlərlə iştirak, müəllimlərlə çox işləmək, həyəcan o həmişə olacaq. Bütün bizdə də həyəcan olur. Keçən dəfə həyəcan hamıda olur. Əlbəttə həyəcan normal bir insandır. O həyəcan artıq bizim istədiyimizi verməyimizə mane olur. İnanın ki, bu gecə yatmır. Ki bu səhnəyə çıxacaq, buna hamı baxacaq. Çıxmaq lazımdır, bəli. Bu ona görə biraz çox həyəcanlıdır. Elə səhər dedim, mən nətər çıxacam, mən nətər oxuyacam. Dedim, əşyə, sərbəst elə bil evimizdə, sakitcə nə doxur, oxuyasınız. Düz, yəni elə belə ikinci ifaya yer verəcək biraz sonra. Elə bir belə arxin, rahat ifa et ki, bu dəqiqə bütün bölgələrdən əyləşib sənin ifanı gözləyirlər və heç kimi görmürsən. Elə bir anlar olur ki, doğrudan da
mən bir məsəl gətirim. Bir dəfə bizdə verilişdə əyləşmişik, o qədər maraqlı söhbət gedirdi ki, arxamda bir şar patladı. Məndən başqa heç kim səysənmədi, diksinmədi. Yəni bütün fikrimi o qədər qonağa vermişdim ki, bunların fikri bilmirdim harda. Musiqiçilərimizin fikri bilmirdim hardaydı. Yəni elə olur, hallar olur ki, insan ətraf aləmdən ayrılır və özünü tam öz işinə verir. Mən indi misal olaraq özümü gətirdim, sadəcə burada əyani olaraq ki, yəni bizdə hər kəsdə həyəcan olur. Həyəcan olmasa yüksək nəticə də olmaz. Çünki həyəcansız işdə deməli məsuliyyət yoxdur. Mən öz işimin qədrini bilirəmsə, məsuliyyətini hiss edirəmsə, həyəcanla da bunu ötürməyə çalışıram. Bu yaxşı əlamətdə ancaq bir muğam ustası üçün deyil. Səsində titrəyiş, yəni ki, artıq sən o publikanın qarşısında olmalısan. Bu artıq sənə pis də belə də qalacaq, belə də davam edəcək. Gözünü qorxutmaqda məqsədim odur ki, daha bu həyəcanı yaşa yəni sizin fikirləriniz daha güclü olar, təsir edən olar bəli, bir psixolog kimi. Məsələn, bu özünün fikri ətrafa baxmamalıdır, fikri özündə olmalıdır, səsində olmalıdır ki, mən artıq professional səhnəyə çıxmışam, ekran qarşısındayam, özünə nə qədər güc toplam, yəni bu insan özü özünə, psixoloji özünə güc toplamalıdır, yəni ətrafda nə qədər desə, amma özü də düşünməlidir. Amma məsələn, yaxşı olar ki, psixoloqla da müraciət eləsin, belə anlarda onlara dəstək olurlar, psixoloqlar, uşaq psixoloqları. Yox, nə danışırsınız? Çox gözəl, çox dəstək eləmək lazım çox deyil. Çox gözəl, dəstək olurlar. Onların yəni, həyəcanlarını atırlar, başa salırlar ki, səhnədə necə olmaq lazımdır, necə oxumaq, ancaq fikrin özünün oxumağında, özünü göstərməyində ki, bu onun ancaq fikri kimsə mənə baxdısa da yox, mən necə ifa edəcəm. Ən azından əsasən, biz o. Az da olsa bugün Bahar sənə təsir göstərə bildik, ki, bu həyəcan bir də olmayacaq. Artıq baxacaq musiqidən sonra, dinlədikdən sonra baxacaq həyəcan getdi ya getmədi. Gəl görək, vale, hazırlaşdım uşağın skripkasını, bayaqdan danışmıram, orada sındırmışsınız, fikrim oradaydı. Gəl görüm o skripkanı kim sındırmışdı. Gəl bura, kəpənəyin də düzəldi, heç qoyaram sənin kəpənəyin əyri. Başda çıxışına görək. Thank you.
kısa fasiləmiz var. Fasilədən sonra davam edəcəyik. Oldu. Ona görə də bayaqdan bizə uyğunlaşmaq lazım idi ki, belə gözəl ifada olsun. Vale, eşitdim sən də Moskvaya getmişdin. Nəyə getmişdin? Kim çağırmışdı? Nə getmişsən mənə Moskvadan? Heç nə gətirməmsən, hə? Niyə? Götür görün bir Moskvaya niyə getmişdin? Evşən. Hə? Evşən. Evşənliyinə kim aparmışdı? Nə ifa etmək üçün? Bax, ən orada sevilən musiqin hansı idi? Birinci hansı musiqini ifa elədin? Qutlar Vadisi'ni, hə? Bir Qutlar Vadisi'ni ötür, qalxdım buradan Moskvaya getdim elə mi? Bəs yaxşı, mənə nə gətirdin? Heç bir şey gətirmədin. Məni yadından çıxarmışdın, hə? Yadından çıxarmışdın, təmiz. Yox. Özün elə mənim üçün hədiyyəsən. Niyə demirsən ki, musiqimi götürüb gəlmişəm, yorğun yoldan gəlmişəm, çağıran kimi gəlmişəm. Sən ki, hazır cavabıydın. Belə götürəndə, bax, doğrudan da... Valehin istedadından biraz danışaq ki, özü məktəb keçmədən, yəni ifaya başlayıb Təranə xanım. Ondan sonra isə Valeh sənə kim dəstək oldu, kim kömək elədi, kimə açıldın birinci ki, mən skripkada nədə ifa eləyirdim, bax birinci, skripka yox idi hələ əlinin altında. Mən birinci qoşanlara çaldım, qoşanlara. Hə. Ondan sonra sinsator çaldım. Ondan sonra da atam bir gün mənə skripka gətirdi, o çevirdi. Balacalardım. Hə. Da gələndə çaldım da. Yaxşı, bəs skripkanı özün dedin, atı ondan aldı sonra, yoxsa? Ondan sonra hə. Atamın Ağdaşın mədəniyyət şöbəsinin müdürü Tahir müəllim aldı mənə. Hə, bu skripkanı Tahir müəllim aldı, hə? Niyə görə aldı? Ata niyə almırdı ki? Dedi, pulum yoxdur, eləmi? Yox. Hədiyə. Hə, bəl nə dedi? Hədiyə olaraq aldı, hə? Gördü, yaxşı ifa eləyirsən. Dedi, qoy elə bir dənə skrip qalın, ifa eləsin. Yaxşı, bəs qoşanavarada başladın. Sonra sintezatora keçdi. Niyə skripkada dayandın? Niyə seçiminin skrip qoldu ki, mən sindi skripkanı ilə ifa eləyirsəm? Skripka keçəkdir. Skripkanı daha sevdin, hə? Keçən dəfə gələndə bizdə zərb alətlərində ifa eləmişdin, hə sən? Bəs indi necə İbo'nun yerinə keçə bilərsən? Adı İbrahimdə qısaltmışıq, uzun gedir deyə İbo deyirik. Yox, niyə? Daha istəmirsən, hə, ifanı? Bəs nağara? Yox. Nağarada da yox. Hə, qoşa nağaradır, nağara. Bəs sintezator? Sintezatora keçə bilərsən. Keç görək, keç bir kiçik ifa gəlsin. Namik, qalx görək. Qalx, Namik.
Yəni Namikin yerinə artıq namizəd var. Belə götürəndə. Ömər, gitarada ifa etməyə fikrin yoxdur? Yoxdur, hə? Heç bir Əcrə xanım ritmdən birinci başladı, ritm. Hə. Ritm nə deməkdir? Elə bizim musiqimizin birinci halda ritmdir. Bax, ritmə getdi, qoşa nağara, sonra sintezator, sonra skripka. Demək, uşağın duyumu bu anadan gəlmə bir ritm var idi içində. Bunu yavaş yavaş özü öz üzərində həyatında tətbiq elədi ki, hansında dayandı skripkada, yəni özünün vücuduna uyğun, özünün, yəni musiqi duyumu bu uşaqda çoxdur. Aha, artıq valeh özü ilə uşaqlıqdan elə musiqi ilə doğulub deyəsən, seçimi də gəlib skrip qolubdur, ifası da çox gözəl idi, doğrudan da görün necə gözəl ifa eləyir ki, buradan qalxıb Moskvaya el məclislərinə gedir. Hə, hazırsan valeh? Səhv çıxmır eləmi? Və bayaqda fonoqram idi bunlar gedən. Çıxdı. Səs verin orada. Yəni sevirəm. Valehdə gəl görüm yanıma. Valehdə kompleks deyilən bir şey yoxdur. Elə bir böyüyüb, bir də kiçilib. Sənin mənə hədiyyə gətməməyinə baxmayın, mən sənə hədiyyə verəcəm. Qoy burada dursun və yeri gəlmişkən Ağçiçəyin gül salonuna təşəkkür edirik ki, hər gün təzə tər çiçəklər gətirirlər bizim studiyamıza. Yaratdığımız əhval ruhiyyə doğrudan da tər ətir yayırlar və hər kəs də əgər gözəl buketlər istəyirsə, onda məhz üzünüzü Ağçiçəyin gül salonuna tuta bilərsiniz. Ağçiçəyin gül salonunun ünvanı Şeyx Bahaddin 35-dir. Xatırladım ki, Gəncə şəhərində. Keçək Ömər sənin ifana. İfan gəlsin. Ömərdən gözəl bir ifa gəlsin, sonra uşaqlar deyəcəklər ki, bizi çağırdılar, onsuz da həmişə böyüklər danışırlar. Danışdılar, ürəyimizdən gələn ifalarımız da etmədik, çıxdıq, getdik. Ona görə də şərait yaradaq, onsuz da vaxtımıza çox az qalıb, elə ifalarımız arda gəlsin. Buyur Ömər. Hə, hazırlaşırsınız. Onda bir anonsum var. Ömər hazırlaşana qədər anonsumuzu deyək vaxtdan istifadə edib. Saat 2-də Sona ilə Muradın təqdimatında Yaşamaq Gözəldir yayımlanacaq. Görək onlar nələr hazırlayıblar. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyirli uğurlu olsun. Gününüz aydın olsun. Bugün çox vacib məsələlərə toxunacağıq. Bu əslində hər kəsi maraqlandırır.
diqqətli olun, biləcəksiniz. Həmin problemlərdən biri mədə mikrobudur. Bir çox insan bu problemi belə tanıyır. Məhz Helicobacter pylori-dən danışacaq. Bu mikrobun mədəyə düşməsi, problemin aradan qaldırılması və bizim üçün verdiyi fəsadlar. Məhz bu barədə sizə məlumat vermə imkanımız olacaq. Mən son dövrlərdə ayaq açıb yeriyən və hər kəsin bu problemə yoluxduğu söhbət fast food-dan gelir. Ayaq üstü yeməklər falan tərkibini qoysa bir kənara bunun istənilən tərkibdə ayaq üstü yeyilən bu təzbazar yeməklərin insan orqanizminə təsirini də müzakirə edəcəyik. Həm tərkib, həm lap tərkibi ideal olsa da təsiri ayaq üstü bu yeməklərdən danışacağıq. Problemi olan insanlar diqqətli olun. Bərabər bunu aydınlığa gətirəcək. Bilirsiniz, son illərdə ən çox bu artıq şəkil problemini təkanlayan səbəblərdən biridir. Bir sözlə maraqlı bir efir gözlənilir. Saat 2 tamamda regionda görüşənədək. Uğurlar, başlayırsan Ömər. Gəlsin musiqimiz. Çox sağ ol Ömər, əla. Buyur, sənə də gül verəcəm. Bugün gül salonunun tək-tək də olsa güllərini paylayıram. Bir dənə bir xanımımız olduğuna görə buketi tam xanımımıza verərik, hə? İndi buket xanıma düşür, tək güllər də sizə düşür. Müəllimə nə düşür bəs? Alqış. Ömər, müəllimə nə düşür? Alqış. Minnətdarıq düşür müəllimə, çox sağ olsun. Elə müəllim maddiyyatdan danışmışdı. Bir alqışla yola verdi, çıxdı, getdi. Ancaq müəllim uşaqlara qazanç yolunu öyrədir. Yəni özünə deyil. Yəni uşaqlara siz Tacir xanım, müəllim da bütün hər şeyi qazanamaz ki. Biraz da saxlamalıdır ki, yetirməli. Müəllimin gözəl tələbələr olmasıdır. Yetirməli. Əsas odur. Fəxr edirik də. Müəllimin öz hansı şagirdinizdən, tələbələrinizdən fəxr edirsiniz? Mən ümumiyyətlə bugünkü gündə səbəbkar Ömər balamızdır. Amma Ömər balanın sahəsində də o bir tələbələrim də var. Onlarla da fəxr edirəm. Mənim tələbələrim var ki, bugünkü məndən çiyin-çiyinə müəllim işləyirlər. Hamısından fəxr edirəm. Ki sağ olsunlar, öz hörmətimi də saxlayırlar. Onlara da xoşdur ki, məsələn, öyrətmişəm, bugün mənlə, öz müəlliminlə çiyin-çiyinə bir məktəbdə dərs saatı alırsa, işləyirsə müəllim, o böyük şeydir. Və bir də ki, bəyək gözəl bir mövzu gedir bu dəqiqə, yəni kimsə də əsaslanır ki, o psixoloq söhbətindən getdi. Düzdür, mən indi ixtisasdan müəllim olsam da psixoloq deyiləm, amma ən azından psixoloq olmalıdır. Ən azından, düzdür, mən onu oxumasam da, amma içərdən o da fitr istedaddır. Bilirsiniz, müəllim ən böyük yük müəllim üstündə düşür. Elə bir talantlı uşaq, istedadlı uşaq olar ki, gələr müəllim onunla dil tapıb danışa bilməz, onun iç dünyasını bilməz, ona haradasa nəyəsə aldıqdıra bilməz daha. Uşaq bəlkə də vaxtı çatar, böyüyər, onda bir böyük bir talant olar, o talantı itirər. Amma müəllim də var ki, məsələn, o talantı çıxardır üzə. Düz. O da nədir? Uşaqla müəllim arasında olan bir hissiyyatdır.
bir siqnaldır. Ki onu bilməlidir. Müəllim çünki çoxdur. Müəllim adı ən böyük, yenə deyirəm, özür istəyirəm. Mən şəxsən deyirəm, böyükdür. Göydə Allah təala, yerdə də mən deyirəm müəllim müqəddəs sayılır. Çünki niyə görə müəllim sənə bilsən fitri istedad nə qədər olur olsun. Mən bunu açıq təmiz deyirəm. Amma məsələn 10 il, 15 il, 20 il sən bir nəyəsə öyrənmək üçün onun dalından düşərsiniz, amma müəllim həmin dəqiqə bir saniyənin içində o bir barmağı öyrədər, göstərən kimi sən deyəsən ki, mənim 10 il əziyyətim deməli müəllimin bir saniyəlik barmağında. Mənə mi deyirsiniz bunların hamısını? Yox, sizə demirəm. Sadəcə olaraq sizə fikrimi çatdırıram. Bütün məsələn belə deyək. Çox gözəl. Əsl müəllim adı daşıyan müəllimlərə deyirəm ki, məsələn düzdür, mən gənc də olsam, yaxşı müəllimlərdən dönə-dönə üzr istəyirəm. Çünki baxma, həmişə mən özümdən böyüklərdən üzr istəmək istəmişəm. Yəni ki, baxma, məndən də böyük müəllimlər var, təcrübə. Müəllim var, 50 il stajı var, 50 ildə bir dənə tələbə çıxarda bilməyir. Təmiz söhbət. Bəli. Çünki müəllim də var, fərq yoxdur, 3 il gəlir, tələbə çıxardır, yetişdirir. Müəllimin də qazancı onun yetirdiyi tələbələridir, onun şagirdləridir. Onunla nəfəs alır da. Müəllim nə ilə nəfəs ala bilir? Müəllim onunla nəfəs alır. Yetirdiyi məsələn tələbələr, adla, sanla, yavaş-yavaş gələcəyi məsələn bir sənətkarı olursa, müəllim onunla həvəslənir, onunla zövq alır. Çox sağ olun. Doğrudan da bir müəllim kimi çox belə ürəkdən danışdınız. Belə ürəkdən danışdığınıza görə də artıq tələbənizin biri də göz qarşısında da hiss olunur ki, sizin gözəl müəllimləriniz olub, indi də siz çox gözəl müəllimlik edirsiniz. Çünki Niyaməddin bəy də kənardan siz eşitmirdiniz, artıq sizi tərifləməyə başlayırdı. Deyirəm, çünki siz elə mənlə danışırdınız. Yox, deyirəm qoy elə biraz hamısını mən danışmayım da, qoy heç olmasa bir azca da valideyndə qoy üz ürək sözünü desin ki, sərsin deyər ki, getdiyi verilişdə müəllim elə sən elə estafeti aldın əlinə, elə sən danış. Onda qoy mən bir sual Niyaməddin bəyə verim. Elə qısa və konkret cavab verəcək. Bununla da siz biləcəksiniz ki, sizin Niyaməddin bəyin fikri sizə qarşı necədir? Ümumiyyətlə, bir tələbəni, bir şagirdi yetişdirmək üçün ən çox vəzifə kimin üzərinə düşür? Valideynin yoxsa müəllimin? Əlbəttə ki, müəllimin üzərinə düşür. Tələbəni yetişdirmək üçün. Mən müəllim kimi Elsəvər müəllimdən çox razıyam. Elsəvər müəllimin timsalında bütün bizim balalarımıza elmi bilik, musiqi savadı verən müəllimlərin hamısına can sağlığı arzu edirəm. Allah onları əski eləməsin bizim evladlarımızın üstündən inşallah. Siz də çox sağ olun. Allah razı olsun hamınızdan. Təşəkkür edirəm. Çox sağ olun. Çox bəli, razıyam. Qarşılıqlı münasibət lazımdır. Qarşılıqlı bağ lazımdır ki, müəllimlə valideyn arasında əgər yetkin bizim Azərbaycan xalqı üçün yetişkin bir gələcək istəyir isə, gənc istəyir isə qarşılıqlı həmişə bir bağ yaratmalıyıq. Onda da çox gözəl bir istədiyimiz gənc ərsəyə gələcək. Buyurun. Əgər valideyn müəllimi qiymətləndirlərsə də, müəllimdə daha bir ruh yüksəkliyi olar, daha da evladı üçün can yandırar, yəni ona bilim, biliyə, nailiyyətlərə sövq edər olmaq. Aha, təşəkkür edirəm. Mən də bunların sözünə qüvvət öz adımdan, Baharın adımdan müəllimi, Əjdər müəllimə çox təşəkkür bildirirəm və sizlərə çox təşəkkür edirəm ki, bizim balaca balalarımızı çıxardırsınız, istedadlarını misal üçün daha da onları həvəsləndirirsiniz. Onların içində Eşqin müəllimə də çox təşəkkürümü bildirirəm ki, belə bir gözəl veriliş hazırlayırsınız, bizim uşaqları dəvət edirsiniz. Bu, onların gələcəyi üçün çox bir müsbət cəhətdir. Bizim verilişin qapısı bütün istedadı olan gənclərə, bütün istedadı olan insanlara, bölgələrdən, Gəncədən, baxmayaraq ki, digər bölgələrdə yaşayırlar. Bax, həmin insanlara da, həmin gənclərə də, həmin istedadı olan bütün taçro tamaşaçılara da açıqdır. Nə vaxt istəsəz buyurub verilişimizə gələ bilərsiniz. Valide, mənim sənə bağışladığım çiçəyi yolmaqda məqsədin nə idi? Niyə yoldun o çiçəyi? Xoşuna gəlmədi. Fikrim bayaqdan səndə idi. Gəl ifanı edək və buyur, Bahar, bu çiçək sənindir. Ağ çiçəyimdən, yəni kiçik istedadlarımız içərisində kiçik xanım olduğuna görə çiçəyi ürəyimdən gəldi ki, sənə verəm. Və Valeh, bir də mənim sənə verdiyim hədiyəmi yolsan, mən sənə hədiyə verməyəcəm. Bugün isə bizlik bu qədər. İnşallah sabah eyni vaxtda, eyni əhval ruhiyyə ilə davam edəcəyik. Sonda isə geyimimə görə Gəncə şəhəri Heydər Əliyev prospektində yerləşən Dayı Butik Qadın Geyim Mağazasına təşəkkür edirəm. Buyur, Valeh. Thank you.